Cabbar necəsən? Yaxşı. Necə oldu imtahan? Mama. Neçə dənə yazdın? 2 dənə. 2 dənə? Səhvdə. Oo, 28 düz. Nətər yazmışsın 28 dənə? Mən. Mənim bu nətər yazıb 28 dənə? Şokdayım. Heç kim inanmır, kimdən köçürmüsən? Çubuqla, çırpa Çubuq çırpa. çubuq aparmışdı. Yox. Çubuqsuz. Axır zamanlar təkrar. Sən neçə dənə yazmısan? 27 dənə düz. Hə, buna bax, buna bax. Ha, sən nətər yazdı bu? Şirin qızarışdan kim bilir? Təhlil Sən amma- üstünə təhlillər aparıb da. Hələ üstünə təhlil eləyib. İndi özümüzü də belə qıraq adam yoxdur. Kimdən keçirmisən? Allah keçmir. Ay, yanında da oturma, nə edirsiniz? Yaxşı, əhsənsən. Necə yazdın onu? Nəyin gücünə yazdın? Vurulmağın. Vurulmağın deyilmi? Yaxşı, bundan sonra uşaqlar tövsiyə edirsən ev akademiyanı. Gəlin siz döyək, hə? Siz də Cabbar kimi 10 düz ümidi ilə gedib 28 düzlə qayıtmaq istəyirsinizsə 055 597 0151-ə yaza bilərsiniz. Müəllimə nə deyə bilərsiniz Cabbarla bağlı, dərslərlə bağlı? Valla, bayaq valideynlərə deyirəm, Cabbar məni o qədər dərs əsəbləşdirdi. Uşaqlar da bütün qrup olaraq deyil, hanımcıdan soruşun. Ancaq Cabbar, çubuq, döymək, son vaxtlarda təkrarlar gəldi. Qrammatikada ilə təkrarlar əsasında düşdüyünə görə o qədər təkrar eləmişdikən mövzuları. Düz yazıb, mətnlərdə də problemsiz idi. Bilirdim yazacaq. Əla. Xanım, sən nə demək istəyirsən? Sən də sözünü Sən aydın nə qədər bilirsən, yazardın bu deyəcəksən. suallardan? Mən hamısını yazardım. Oğulsun, sənə də hörmətim gələn. Sağ olun. Hamınızdan sağ olun.